Türkiye'de dəhşətli hadisə baş verib. Taksi sürücüsü mərhəmət göstərərək kömək elədiyi şəxs tərəfindən güllələnib. RTV haberlərə istinadən xəbər verir ki, hadisə Türkiyənin İzmir şəhərində baş verib. Qazi Emir şəhərində taksi sürücüsü soyuqda gözləyən şəxsə mərhəmət göstərib. Onu avtomobilinə mindirib, hara gedəcəyini soruşub. Ünvana çatdıqda isə müştəri nə qədər borcum var deyərək tapança ilə sürücüyə ard-arda 3 dəfə atəş açıb. Hadisədən sonra taksi sürücüsü yan tərəfə yıxılıb. Bu bəs deyilmiş kimi o avtomobildən düşərək heç nə olmamış kimi avtomobilin saxlanc yerlərini axtarıb. Daha sonra yaralı taksi sürücüsünün üst başını və ciblərini yoxlayıb. Hadisə yerinə çatan təcili tibbi yardım işçiləri sürücünün həyatını xilas eləyə biliblər. O xəstəxanaya yerləşdirilib. Cinayətkar şəxs isə polis tərəfindən saxlanılıb.